Hər kəsə salam, həftənin sualı rubrikasında yenidən xoş gördük hər birinizi. Səs vermənin nəticələrinə əsasən bu həftənin seçilən sualı da məşğulluq xidmətləri ilə bağlıdır. Məşğulluq sistemində qeydiyyat necə həyata keçirilir? Məşğulluq sistemində qeydiyyat olduqca sadədir. 15 yaşı tamam olmuş hər bir vətəndaş iş axtaran kimi qeydiyyata alınmaq hüququna malikdir. İş axtaran kimi qeydiyyatdan keçdikdən sonra 5 iş günü ərzində şəxsə münasib iş təklif edilmədiyi, işə götürən tərəfindən vakansiya qəbulundan imtina edildiyi və yaxud da ki, işə götürənin hərəkətsizliyi halında şəxsə işsiz statusu verilir. Qeydiyyat prosesini onlayn qaydada və yaxud da ki, xidmət yerinə, yəni dost mərkəzləri və ya regional məşğulluq filiallarına yaxınlaşmaqla da həyata keçirmək mümkündür. Tələb olunan sənədlərin siyahısı da tez-tez verilən suallar arasındadır. Bunun üçün kağız daşıyıcıda şəxsiyyət vəsiqəsi, əcnəbilər və ya vətəndaşlığı olmayan şəxslərdən isə ölkə ərazisində daimi yaşamaq üçün icazə vəsiqəsi tələb olunur. Xidmət isə ödənişsizdir.